Salam əziz uşaqlar. Bu gün də tam cəbri ifadələr, bir hədli və onun standart şəkli natural üstü qüvvət. Baxaq yenə də fərqlərə baxaq. Eynilər demirik. Hansı bir hədlin qüvvəti ən böyükdür? Uşaqlar, qüvvətlə dərəcə eyni anlayışdır. Dəyişənlərin üstünün cəmidir. Ən böyükdür deməli. Bunda neçədir? 2, 5, bir də bu. Eliş deməli 8, 8, 7, 15, 10, 12, 13. Bu da 13. Deməli, ən böyükdür B variantı. Hansı bir hədlin qüvvəti ən kiçikdir? Burada da yenə toplayırsınız, kiçiyini götürürsünüz. 3-də ən kiçik soruşu bu da bundandır. 4. 4-də deməli, uşaqlar deyil, A üstü 8, 9-da bərabər, A üstü 16-ını tapın. A üstü 8 bərabər 9-dursa, A üstü 16-ını belə yaza bilərəmmi ki, A üstü 8-in üstündə 2. Bu da bərabər, A üstü 8-in qiyməti 9-dur. Bu da üstündə 2, bərabər deyil, 1. 5 bundandır. 6-da. Hansı münasibət deyil, doğrudur. Hansı münasibət doğrudur. Bunu buna vuranda uşaqlar, əsas qalır qüvvətdən vurulmalıdır. Burada səhvdir. 28 eləməli 11 yazılır. Böləndə üstə çıxılır. A 0 eləyir. Bu doğrudur. Bu yenə görürsünüz səhvdir. Bölüblər amma çıxılmalı idi. Burada vurublar amma toplanmalı idi. Burada isə bu da səhvdir. Deməli doğru cavab B variantı. 7 bundan da 8-i yazaq. Qiymətini hesablayın. 8-də deyir ki 12-nin üstü 7 bölək 9-un kubu vuraq 2-nin üstü 10. Uşaqlar bunu eyni əsasa gətirək ki hesablaya bilək. Onun üçün yenə yaza bilərəm ki, uşaqlar. 3 vuraq 2 vuraq 2. 3 dəvə 2, 6 dəvə 2, 12. Hamısının üstündə 7 gələcək. 7, 7, 7. Bu qüvvət hər birinə aid. 9-da belə yaza bilərəm ki, 3-ün kvadratın 3-ün üstündə 6 eləyir. 3-ün kvadratın 3-ün üstündə 3, 6. Vuraq da 2-ün üstü 10. Bu da bərabərdir ki, uşaqlar. 3-ün üstü 7 yuxarıda özün yazıram. Bu ikisindən yazıram 2-ün üstü 14 toplayanda, buranda. Bu da 3-ün üstü 6, vuraq 2-ün üstü 10. Bu da bərabər. Bunların da bir hesablasam. 3 üstü 7, 3 üstü 6-ya böləndə eləyəcək. 3 üstü 1, 1 də yazılmır. Yəni 1 eləyir. 2-ün üstü 14-ü də buna böləndə eləyəcək. 2-ün üstü 4. Bu da bərabər. 3, vuraq 2-ün üstü 4, 16 eləyir. Bərabər də 48. Növbəti. 9 bundan uşaqlar 10. 10 da əslində bundandır. Amma deyim onu da. Deməli 10 da. Mənfi 3-ün üstü yazıb ki, 6, bıraq 27-nin üstü 3, bölək 81-in kvadratı, bıraq 243. Bu da bərabər. Deməli, uşaqlar, 3 üstü 6 üstü cüt dərəcədir, elə müsbət verəcək. Yazıram 3-ün üstü 6, bıraq 27-nin üstü 3, 27 üçün qüvvət kimi yazıram, yazıram 3-ün üstü 9, 3-ün üstü 3 yazıram, şöyle varan deyilir ki, 9. 81-in yerinə nə yazmalıyam? 81-in yerinə yazıram ki, 9-un kvadratı. 9-u da yazıram ki, 3-ün kvadratı. 81-in yerinə 3-üstü 4 yazıram. O deyilir ki, 8. 3-üstü 8. Bıraq. 243-dəki uşaqlar 3-ün üstü 5-dir. 3-ün üstü 5. Bax, 243-ü belə yazsam, 3 vur, 3 vur, 3 vur, 3. 3 dəfə 5, 9, 9, 3, 27, 27, 3 çövrəndə 81, 14 çövrəndə 243. Yəni, 3-ün üstü neçə oldu? 5. Bu da bərabərdir ki, 10-da. 3 üstü 6, 3 üstü 9 eləyir mi ki, 3-ün üstündə 15. Bu da eləyir ki, 3-ün üstündə 3, 8-dən 5, 13. Uşaqlar, bu da bərabər ki, 3-ün üstündə 15-dən 13 çıxanda. Yalır 2, o da bərabər 3-ün kvadratı eləyir ki, 9. Deməli, 9 D variantı. 11 görürsünüz, bundan da demirik. Keçdik. 12-yə. Uşaqlar deyir ki, bir hədisin qüvvəti əmsalından neçə dəfə böyükdür. Birinci bunu gəlin uşaqlar hesablaya sadələşdirək. Deməli, 3-ün hamısının bu qüvvət hamısına aiddir. Də? Bəra deyim ki, 3-ün qüvvəti eləyəcək ki, birinci yüksəldək 27. A üstü kvadratı qüvvət üstə vurulur. A üstü 10 olacaq 6. Vuraq B-nin də ki, yəni üstü 1-də buna da vuranda B-nin kubu. Vuraq, uşaqlar, üstə kvadrat deyə bu mənfini yazmayacağım. Üçdə birin kvadratı eləyəcək 9-da 1. Vuraq, A üstü yenə də 2, 1-in də üstü 4. Bu da bərabərini sadələşdirək. 27-i 9-da 1-ə vuranda eləyir 3. A üstü 6-nı A kvadratına vuranda eləyir A üstü 8. B üstü 3-ü də B üstü 4-ə vuranda eləyir B üstü 7. Deməli, bizim bir həddə bu şəkildə oldu. 3 A üstü 8, B üstü 7. Əmsal uşaqlar 3-dür. Qüvvətdəki bayaqlar deyirik, qüvvətin dərəcə eyni bir anlayışdır. Dəyişənlərin üstünü topluyuq, eləyir 15. Deyir ki, dərəcəsi qüvvətdən neçə dəfə böyükdür? 15-dən neçə dəfə böyükdür? Əlbəttə ki, 5 dəfə, deməli 5. 13 bundan da demirəm. 14.
14'dən də bayaqla yazdım. Amma birini də yazdım. Biraz fərqlidir. 14'də deyir ki, 22'nin üstü 4, bıraq 8'in üstü 4, bölək 121'in üstü 2, bıraq 4'ün üstü 6. Bərabər. Şuala 22'nin yerine belə yaza bilərəm. Burada bir 15 görəcəm ona görə. 11 bıraq 2, hər birində üstü 4. Bak, bunu yazdım 11 bıraq 2, qüvvət də hər birinə aiddir. Bıraq 8'in yerine 2'nin kubu yazıram, o deyil 2'nin üstü 12. 121'in yerine yazacağım. 11'in kvadratı 11 üstü 4. Bu neçəyə deyirik? 4 üstü 6. 4 üstü 6'ında yerine yazdım 2 üstü 12. Şöyle bu 2 üstü 12'lə getdi mi? Böləndə 1 eləyir. Burada 11 üstü 4'də də getdi, qaldı nə? 2'nin üstü 4, o da bərabər deyilir ki 16. C variantı. Deməli 15 bundan da demirik yenə də 16'da. Deyir ki 7 A'nın kvadratı vuraq. 3, B üstü, M plus 3. Bir əlisin deyir, dərəcəsi 11 olarsa M tam. Dərəcə nədir bəyala deyir ki, üstlərinin cəmidir. Yəni, bu A'nın üstü 2'dir, B'nin üstü də M plus 3'dir. Bu da bərabər deyir ki, 11'dir. Onda M buradan bərabər, 11'dən 2 ilə 3'ün cəmini çıxanda, yəni 5 çıxanda qalır ki, 6. Deməli, oldu 6. Və yaxud da belə cavablarında yoxlar. 6 yerine qoyunda 6 ilə 3, 9 tərək gələndə 11 eləyir. Deməli, o bu zaman doğrudur. 17 bunlardan 18'dan bayaqla deyirik. 19'dan deyirik 20. 20'də deyir ki, 20'də nə deyir? Deyir ki, ifadəsini A, əsası A olan qüvvət şəkilində göstərin. Əsası A olan qüvvət şəkilində. Bu deyir də qüvvətlər, qüvvətə yüksəlində qüvvət üstlər vurulur. Yəni üstün biri budur, biri də budur. Deyir ki, 20 vuraq, A üstü 12. Bu da bərabər A'nın üstündə vuranda əsas rayonunda üstlər toplanır. Deyir ki, 32. Deməli, A üstü 32 Y variantı. 21 bundan uşaqlar, 22. 22 bir balaca fərqlidir. Bunu da deyim. Deməli, 0. Onda 4. X'in kubu, Y'in üstü 4. Sölündə kvadrat yazın. Bu yuxarıcıydı. Bıraq 8'də 1, X üstü 4, Y'in də kvadratı. Aha, burada deyir bir hərsin dərəcəsi əmsalını isə böyük. Dərəcəsi əmsalını isə böyük. Bayağı birini yazmışdıq, deyir də yazın. 0, onda 4'ün kvadratı eləcək şu olan neçə? Bunu yanlış olan, bak, ixtisar olunan da göstermek için bir yazıq. 10'da 4, bırak 10'da 4. Bırak, x'in üstü 6, y'in üstü yükselende 8. Bırak, 8'de 1, x üstü 4, y'in kvadratı. Bu da beraberdi ki, indi. 8'de 1, 8'de 1'le bunu ixtisar eləyende, bak, belə yazım. 10'da 4, bırak 10'da 4. Bıraq 8'də 1. Şöyle bununla birinle bunu ixtisar eləsəm, burada qalacaq 2, burada da 1. Bu 2 ilə də bunu ixtisar eləndə burada da qalır 2. Qalır ki, deməli onda 100'də 2, 10 bıraq 12. 100, 100'də 2, 0 tam 100'də 2. Bıraq deməli. X üstü 6, bu da X üstü 4, eləcək X üstü 10. Bıraq da Y'in 8, bu da 2. Eləyir ki, Y'in üstü 10. Deməli, qüvvəti oldu ki 20, əmsal oldu ki 0 tam %2. Bizdən nə soruşurdu? Neçə dəfə böyükdür? Aha, bu bundan neçə dəfə böyük uşaqlar? Bu neçəyə vursam 20 eləyər. Bunu. Bu neçəyə vursam 20 eləyər. 100'ə vuranda deməli 200 eləyir, 2 eləyir. 2 10'a vuranda 20 eləməlidir də. Onda deməli bir dənə 0 olmalı, 1000'ə vuranda. Aha. 26 yenə bundandır, 20'si. Gəldi 24'ə. 24 uşaqlar, yox 24'ə deyim. 24'ə baxışaqlar, 12'ni yenə yazacağım nə? 2, vuraq, 2, vuraq, 3. Bu elə 2, 6, 6, 6. 12'ni yenə yazacağım 2 dəfə 2, 4, 4 və 3, 12. Qüvvətdə də hər birinə aiddir. Vuraq 25'ni yenə yazacağım 5'in üstü 4. Bunu yenə yazdım. Vuraq, sürətin hamısını birləşdirirəm. Vuraq, deməli onda. Bunun sürətdən. 15'in yenə yazıram neçə? 5 vur 3, hər birinin də üstündə 4, 4. 2'nin də üstü 17 yerində qaldı. Aha. Belə yazsa çaşmaz. 27'in yenə yazıram 3'ün kubu. Onun yerinə yazıram 2 vur 5, hər birinin də üstündə 7. Hamısını yenə sizə gətirəm. 807'in yenə yazıram ki 2'nin kubu. O da 21 eləyir. Vuraq da, bu da məxrəcdədir də, 3'ün kvadratı 3 üstü 6 bərabər. İndi hamısı eyni əsasına gəldi deyə daha hesablaya bilərik. 2, 2, bir dənə 2'miz burada var. 2'nin üstü 6, 6, 12, 17 də bu. 12, 17, 20, 29. 2'ləri hesabladıq. Vuraq, 3'ləri hesablayaq. 3 üstü 6, bir dənə 3 üstü 4'miz burada var. 3 üstü 10.
Aha. 5 də hesablayaq. 5 üstü 4, 5 üstü 4. Eləyirmi ki, 5-in üstündə 8. İndi məxrəci hesablayaq. 3-ün kubu burada, 3-ün üstü 6 da burada. Eləyirmi 3-ün üstü 9. Vıraq 2-ün üstü 7 da burada, 2-ün üstü 21 da burada, 2-ün üstü 28. Vıraq 5-in üstü 7. 5-in üstü 7. Aha, bunu ixtisara aparaq. Deməli, 2-in üstü 29, 2-in üstü 28-ə böləndə eləyəcək 2. 3 üstü 10, 3 üstü 9-a böləndə eləyəcək 3. 5 üstü 8 də 5 üstü 7-yə böləndə eləyəcək 5. Bu da bərabər 5 də 3, 15, 2-yə də vuranda 30. 30 da bizdə burada verilib Y variantı. Bu da bundan. İnşallah uzun göründüyünə baxmayın. Eyinizə suallar bayala dediklərimizdən. Yenə də belə görürsə, ən balaca əsaslara gətiririz. 2, 3, 5-ə. Burada qüvvəti əmsalının hasilini tapın. Bayaq ki, masasız qüvvətinin əmsalını da tapırsınız. Sonra da olan hasilini. Bu da bundandır. Demirəm onu da. Şuna burada deyir ki, 29-da çalışanların hansı tam ədəd deyil. Deməli, mən eyni tapın birinci, eyni hesablayayım. En bərabərdir. Bunu yeni belə yaza bilərəm uşaqlar. 2-in üstü 6-nın sölündə kvadrat. Çıxaq da 1-in kvadrat. Bu da bərabərdir. Bu da bərabərdir. Kvadratlar fərqlidir. Uşaqlar A kvadratı çıx B kvadratdır. Onda yazıram 2 üstü 6 çıx 1. 2 üstü 6 üstə gələk 1. Bu da bərabərdir ki, 2 üstü 6 neçə eləyir uşaqlar? 64. 64-dən birinci sanı qalır 63. Vuraq 2 üstü 6 63. Üstə də birini gələndə 64 üstə birini gələndə 65. Deməli, mən eyni tapdım şeyin bərabərini. 63 vuraq 65. Tam ədəd deyildiysə, yəni buna bölünməyən tayidir. Baş Allah, bu bölünmür. Bu 13-dür. Yazanda bölünür. 45-dir. Bura yazanda bu da 45-ə bölünür. 21-dir bölünür, 5 bölünür. Deməli, bölünməyən 11. Yəni bu hasil 11-ə bölünmür. 31. Bunlardan da birini deyək. Baş ola, burada deyir müqayisə ifadənin hansının qiyməti müsbətdir. Deməli, bu 6 üstü 11-dir. Çıxaq, buna da yazıram ki, 36-nı yenə yazıram, 6-nın üstü 2, o deyilir 12. Deməli, bu mənfidir. Çünki, bax, əsaslar eyni, hansının qüvvət böyüksə o böyükdür. Böyük, kiçikdən də böyük çıxanda bu mənfi eləyəcək. Bu olmadı. Burada 5 üstü 10-dur, 5 üstü 10. Çıxaq, bu 125-dir, bu 5-in kubudur. Onda 5 üstü 12-lik, bu da mənfidir. 8-in bunu 2 dərəcədən, 2 əsasdan yazdım. 8 üstü 2-nin kubu eləyir 48, çıxaq. 16-nın yerinə 2 üstü 4, 2-nin üstü 84, 32. Aha, bu müsbət elədi uşaqlar, bax. Bir variant, bir də deyirəm. 8-in yerinə yazıram 2-nin kubu. 2-nin kubu. 3-ü də 16-ya vuranda eləyir 48, çıxaq. 16-nın da yerinə yazıram 2 üstü 4, o da 84, 32 eləyir. Deməli, bax, əsaslar eynidir. Bunun üstü bundan 2 çiftliyə çıxanda müsbət eləyəcək. Bu da belə. Deməli, bunlar dedim, birini dedim. Gəldik bura. Deyir ki, bir hədisin qüvvəti 13 olarsa, bu bir hədisin qüvvətini tapın. Deməli, mən bunun qüvvəti 13-sə buradan eyni tapım. Deməli, qüvvət nədir? Üstlərinin zəmiri. X-in üstü 1-dir, üstə gələk. Y-in üstü 5-dir, üstə gələk. Z-in üstü n plus 1-dir. N plus 1 bərabər 13. Buradan n bərabər olacaq 13, çıxaq. 1-dən 5, 6, 1-də sanda 7-dir. 7, bu da bərabər 13, 6. 13-dən 7 çıxanda 6. Deməli, onda bu bir hədisin qüvvətini tapın deyir. Gətirirəm, burada n-in yerinə 6 yazıram. Onda bu eləyir 5, bu da 2, 7, bir də bu 8. Deməli, aşağıdakı bir hədilərin qüvvəti neçədir? 8. Sadəcə, burada onu verib ki, buradan n-i tapaq, burada yerinə qoyaq. Bu bundan uşaqlar, bu da bundandır. Gəldik, bu da bundandır. Uşaqlar, bunu da demirik. Uşaqlar, bu uyğunlaşmadan da birini deyirəm, qalanları eyni dözünüz yazarız. Bax, uyğunlaşmadan yazında bunu deyirəm. Yazsız belə, bax. 1, 2, 3, uşaqlar, sopa, bunu da səhv eləyirəm. Bax, bir-birə oxuyuram. Bir ədlin deyir, qüvvəti 12-dir. Baxa görə, hansının qüvvəti 12-dir? Heç birinin qüvvəti 12 deyil. Burada hesablasa. Bu, bir ədli deyil. Bunun qüvvəti 16-dir, bunun qüvvəti 8-dir, deyil. Bir ədli standart şəklindədir. Standart şəklindədir, bu deyil. Onsuz da dedi, bir ədli deyil. Bu da deyil. Bu da standart şəklində. Ədəd gəlibdir. Sonra dəyişən A, B, C. Deməli, bir ədli standart şəkilindədir 2-də, 3-də, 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 3-də bir ədli standart şəkilindədir. Birinci sual, aha, bir ədli standart şəkilində deyil, standart şəkilində deyil, bu da 2-yə uyğundur. Yəni, 2-yə uyğundur, bir ədli standart şəkilində deyil, C variantı. Bir ədlin qüvvəti əmsalından 4 dəfə böyükdür, əmsalı qüvvətindən 4 dəfə böyükdür, bu da 2-ciyə uyğundur. Əmsalı qüvvətindən 4 dəfə böyükdür. Görürsünüz də, qüvvəti 16-dır, hesablayanda 4-dür. Bu da deməli, D variantı. Gəldik, bir hədli deyil, bu da birinci Y variantı. Deməli, 1-ə oldu Y, 2-yə C, D, 3-ə də B.
Qalanlar da eyni qayda ilə uşaqlar yazar. Uşaqlar, bu ətraflı yazılardan da 2 dənədir. Bundan da birini deyirəm sizə. Birini özü yazsın. Deyir ki, 5 A üstü 4 im. Və buradan yazıram ki, 5 A üstü 4 im. B üstü. Bu qəbula da düşüb bir dəfə. Diqqətlə izləyin. Vuraq C. Bir ədisində qüvvəti 14 olarsa, M-in hasilinin ən böyük qiymətini tapın. Bir ədisində deməli qüvvəti 14-dürsə, qüvvəti 14-dürsə, neyini yazacağım? Birinci bildiyimi eləyəcəm. Bu üstəyə toplayacağım. 4 im. Plus N. Bu C üstündə 1-dir də. Yazılmayıb da 1-dir. Bərabərdir 1. Bərabərdir 14-də. Buradan 4 im. Plus N. Bərabərdir 14. 13. Biri keçirdim bu yazı. Aha, deməli 13 ilər. Deyir ki, N ilə M-in hasilinin ən böyük qiymətini tapın. İndi baxa görə N ilə M burada neyse ola bilər uşaqlar? Bunları tapacaq, bunların cəhsindən ən böyüyünü götürəcəyik. Deməli, 4 M ola bilər ki, uşaqlar 12, 4 M 12 ola bilər. Bu zaman N-də 1 ola bilər. Onda buradan M neçəymiş? M ola bilər ki, deməli, 3 oldu. 3 dəfə 4, 10. M 3 olanda M bərabər, ben yazıram 3, onda N bərabər 1 olur. Bir hal bu. Sonra bu deməli 10 ola bilər, 10 ola bilməz. 10 olanda bu nəyəsə vuranda 10 eləmir. Bu ola bilər ki, deməli 9 9 olur mu? Yox, olmur. 8 ola bilər bir də uşaqlar. Bu 8 olmaq üçün M bərabər 2 olur. M 2 olanda 2 və 4 8, onda bu da 5 olur. Deməli bir də M bərabər 5. Deməli bu hal ödəyir, bir də bu hal ödəyir. Başqa hal ödəyir mi? Baxaq görək indi yenə də. Bu 8, bu sonra 4 ola bilər, M1 ola bilər, yəni M bərabərdir 1, M1 olanda N-dəki eləyəcək ki 9. Ona görə hansında ən böyükdür? Bunların hasili 3 eləyir, bunların hasili 10 eləyir, bunların hasili 9 eləyir. Deməli, bunların hasili 10 eləyən variant ən böyük olur ki, bax bu. Başqa işdir, səhv eləyib hal saxlamalısa. Başqa hal qalıbsa, olan hasili ən böyük eləyəcək. Aha, belə.